Müasir tədqiqatlara əsasən hər 10 qadından biri uşaqlıq sallanmasına görə əməliyyat olunur. Bu problem əməliyyatdan sonra yenidən təkrarlanar mı? Suallarımızı yüksək ixtisaslı cərrah ginekoloq laparoskopist Vüsal Məmmədov cavablandıracaq. Qadın cinsiyyət orqanlarının sallanmalarından eyni zamanda qadınlarda gərginlik zamanı sinirqaçışma problemlərindən olacaqdır. Onların konservativ həm cərrahi müalicələrindən danışacaq. Qeyri-iradi CD frazı niyə daha çox xanımlarda rast gəlinir? Bu suallara da canlı efirdə cavab tapacaqsınız.